Mən əgər əz təminatlı ailə olaraq bu yardımdan yaralana bilmirəmsə, sabah Xaçmaz rayon hərbi komissarlıqdan bu uşaqlar üçün çağırış vəsiqəsi gəlməsin ki, siz həqiqi məcburi hərbi xidmətə çağırılırsınız. Xaçmaz rayon sakini Elvin Babayev deyir ki, mart ayında sosial yardım üçün müraciət edib. Ona 15 iş günü ərzində cavab veriləcəyi deyilsə də 2 ay sonra vergi ödəmədiyini əsas gətirib imtina veriblər. Şikayətçi deyir ki, işlədiyim şirkət vergi ödəməyibsə mən nə edə bilərəm? Elvin deyir ki, bugün dövlətin ayırdığı yardımdan yararlana bilmirəmsə, gələcəkdə övladlarımı da həqiqi hərbi xidmətə getməyə məcbur etməsinlər. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Babayev Elvin, Pirbabaoğlu. Xaçmaz rayonu Tofiq İsmailov küçəsi ev 15-də qalıram. Mən mart ayının 18-i ünvanı dövlət sosial yardım üçün müraciət eləmişəm. Mənə 15 iş günü ərzində yoxlama gəlmək əvəzinə mənə təxminən 2 aydan sonra birbaşa olaraq imtina verirlər. Yəni may ayının 5-i imtina verirlər. İmtina səbəbini göstərirlər ki, verginin ödənməməsi. Yəni, bu mənim səlahiyyətimdə deyil ki, mən gedim şirkətinə, yəni müdirətə yaxınlaşım, soruşum ki, yəni mənim üçün vergi ödənir, ödənmir. Bu mənim yəni səlahiyyətimdə deyil. Üzümü tuturam buradan adiyyəti qurumlara. Mən əgər əz təminatlı ailə olaraq bu yardımdan yaralana bilmirəmsə, sabah Xaçmaz rayon hərbi komissarlıqdan bu uşaqlar üçün çağırış vəsiqəsi gəlməsin ki, siz həqiqi məcburi hərbi xidmətə çağırılırsınız. Yəni, uşaqlar üçün çağırış vəsiqəsi gəlməsin. Onda gərək mən də bir dənə məktub, bir dənə ərizə yazam ki, hərbi komissarlığa. Mən az təminatlı ailə olaraq dövlətin təyin elədiyi az təminatlı ailələrə yardımdan yaralana bilmədiyim üçün mən sizə əsgər göndərməkdən imtina edirəm. Bu qədər.